Əməkdar artist Çiçək Rzayeva vəfat edib. Ölkə TV-nin məlumatına görə Rzayeva Çiçək Məmməd Hüseyn qızı ötən gün 77 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Çiçək Rzayeva 1944-cü ildə Bakıda anadan olub. Onun Azərbaycan arfa sənətində müəllimi Ayda Abdullayevadan sonra böyük xidmətləri olub. Çiçək Rzayeva arfa musiqi alətində təkcə klassik deyil, xalq mahnılarımızın da mahir ifaçısı idi. 50 ildən çox bir müddətdə Azərbaycan Dövlət Simfonik Orkestrinin birinci arfa ifaçısı olub. 2000-ci ildə əməkdar artist fəxri adına layiq görülmüşdü. Allah rəhmət eləsin. Sumqayıtda daha bir həkim vəfat edib. Ölkə TV Oxu Aza istinadən xəbər verir ki, Sumqayıt şəhərində yerləşən klinikalardan birində çalışan terapevt Almaz Hacıyeva xəstəlik səbəbindən dünyasını dəyişib. Allah rəhmət eləsin.